fəsləsi var. Özümüz şəst olaraq qalmışıq. Qarabağla bağlı nə qədər istəsə də sərlərimiz var. Qarabağla bağlı sözü Azərbaycan əskəri deyib. Sözü qəhrəmanımız deyib. Sözü mübarizimiz deyib, fəridimiz deyib. Sözü şəhidlərimiz deyib. İndi söz növbəsi bizimdir, Qarabağ qazilərinindir, Azərbaycan vətəndaşlarınındır. Amma əslində heç sözə də növbə yoxdur. İndi əməl vaxtıdır. Qarabağla bağlı nə deyilibsə deyilib. Qarabağla bağlı iş görmək lazımdır. Qarabağla bağlı görülən işlərin sırasında təbii ki, burada iştirak edən insanlarımızın, şəhid ailələrinin, Azərbaycan anasının, Azərbaycan qızının, Azərbaycan oğlunun, Qarabağ qazilərinin, burada iştirak edən birinci Qarabağ müharibəsi veteranlarının, onların təcrübələrinin bizə böyük örnəkləri var və bunlar hər kəsə bəllidir. Qarabağla bağlı Azərbaycan əsgərinin yazdığı hələ qəhrəmanlıq sənnaməsi qabaqdadır. Bizə dil uzatmaq istəyənlərin nəzərinə, dünyada və Azərbaycanda kütləvi qəhrəmanlıq yoxdur. Qəhrəmanlar tək-təkdir. Bu gün bu meydanda iştirak edənlərin hamısı qəhrəmandır. Bu qəhrəmanlara eşq olsun. Onlar öz nəfslərinə üstün gələrək, bugünkü qadağalara üstün gələrək, bugünkü siyasi qısqanclığa üstün gələrək bu meydandadılar. Amma onlar bu meydanda olduğu qədər deyillər. Onlar daha çoxdular. Mən burada iştirak edən Qarabağ qazilərinə təşəkkür edirəm. Burada iştirak edən və özünü Qarabağ veteranı adlandıranlara təşəkkür edirəm. Burada iştirak edən partiya mənsublarına təşəkkür edirəm. Burada iştirak edən Qarabağ Azadlıq Təşkilatının üzvlərinə, rəhbərliyinə təşəkkür edirəm. Hər şeydən öncə döyüşərək gələn və hələlik döyüşdə qələbə qazanmaq arzusunda olan, amma bu arzusuna yürüdülən siyasət mane olan Qarabağ qazilərinə, Qarabağ döyüşçülərinə təşəkkür edirəm. Azərbaycan elminin buradakı nümayəndələrinə, alimlərimizə təşəkkür edirəm. Və o insanlara təşəkkür edirəm ki, onlar vətəndaşlıq borcunu yerinə yetirməkdədirlər. Və bu bayraqları göylərə qaldıranlara təşəkkür edirəm. Qarabağ uğrunda ya Qarabağ ya ölüm deyənlərə təşəkkür edirəm. Biz Qarabağ uğrunda ölməyəcəyik. Qarabağ uğrunda öldürəcəyik və mütləq öldürəcəyik. Qisas almaqdan ötürü mütləq və mütləq bunu etməliyik. Qarabağ uğrunda Azərbaycan əsgəri ilə çiyin-çiyinə, vətəndaş kimi, əsgər kimi fəaliyyət göstərən Azərbaycan polisinə, hələ o milis olan vaxtda nə qədər qəhrəmanları vardı, şəhidləri vardı, xüsusi təyinatlı milis dəstələrimiz vardı. Artıq o vətəndaşlıq hüququ qazanan AMON kəlməsində ehtiva edir, onlara təşəkkür edirəm. Burada iştirak edən, döyüşən komutanlara təşəkkür edirəm. Mən onlara qələbə arzulayıram və inanıram ki, onlar bu qələbəni mütləq və mütləq qazanacaqlar. Burada özünü Azərbaycan əsgəri hesab edən hər kəsə, aqsaqqalımıza, ağbirsəyimizə, gəncimizə, qızlarımıza, bacılarımıza təşəkkür edirəm. Və burada bütün maneələri, bütün sədləri keçən həm də Ümid Partiyasının sədri İqbal Azadiyə təşəkkür edirəm. Sağ olsun gəldiyinə görə. Nümunə götürənlərə də təşəkkür edirəm. Qarşımızda böyük düşmən durmayıb. Çox kiçik bir düşmən var, çox böyük arxası var o düşmənin. Arxalı köpək qurd basar atalar deyiblər. Amma bu düşmən də, onun arxası da fərqində olmalıdır ki, bizim ordumuz yenilməz ordudur. Bizim ordumuz əmir gözləyir. Amma əmir gözləməyən qəhrəmanlarımız da var, mübarizimiz var. O nümunələri bugün hər kəs təkrarlaya bilər. Bugün amma bir məsələ var. Biz bu şüarlarımızı hazırlayanda Bakıda bu şüarları hazırlamaqdan ötürü onlarla, yüzlərlə sexlər, təşkilatlar və ayrı-ayrı şirkətlər var. Onlar Qarabağ sözünə görə Bakıda bizə şüar hazırlamadılar. Və dedilər ki, siz dəli olmuşsunuz. Nə Qarabağ? Bizim Bakı şəhər icra hakimiyyətinə etdiyimiz müraciəti götürməkdən ötürü gedən dostumuza, müraciətin cavabını götürmək üçün gedən dostumuza
dediler ki, müəllim, sən niyə gəlmirsən, sən də Qarabağ deyirsən? Dedi, başa düşmədim. Bəs hamımız Qarabağ deməliyik. Dedi, axı sən Qarabağlı deyilsən. Bakı şəhər icra hakimiyyətində oturan danabaşlar, gerizəkalılar. Azərbaycan dövlət dilini bilməyib dövləti təmsil edən gerizəkalılar. Qarabağı azad eləməyə, o qədər Qarabağı azad eləməyə hazırıq, hətta himnin xorla bir yerdə, orkestrlən bir yerdə oxunmasını gözləmədən belə hamı bir ağızdan Azərbaycan Respublikasının dövlət himnini oxudu. Eşq olsun sizlərə. Hörmətli miting iştirakçıları, hörmətli xanımlar və bəylər, biz artıq Azərbaycan Xalq Hərəkatının Qarabağa azadlıq, işğala son tələbi ilə təşkil etdiyi mitingi açmış olduq. Hörmətli miting iştirakçıları, sizi Milli Azadlıq Hərəkatının gedişində və torpaqlarımız uğrunda döyüşlərdə şəhid olmuş soydaşlarımızı yad etmək üçün bir dəqiqəlik saygı duruşuna dəvət edirəm. Təşəkkürlər, ruhları şad olsun. Əziz həmvətənlər, iqtidarın Qarabağ mitinginə paytaxtın mərkəzindən uzaq bir nöqtəsində yer ayırması bu məsələnin onun gündəliyində ucqar bir yer tutduğunun göstəricisidir. Buna görə də biz bu iqtidara deyirik. Miting üçün paytaxtın deyil, ölkənin ən ucqar nöqtəsini təyin etsəydim belə mitingimizi keçirəcəkdik. Bizim üçün ölkənin hər bir nöqtəsi Qarabağdır. Yaşadığımız hər bir an Qarabağdır. Qarabağ! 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 Əziz həmvətənlər, bugün mitingimizə ən müxtəlif səbəblərdən minlərlə soydaşımız gələ bilməmişdir. Elə bu səbəbdən sizə bütövlükdə 10 milyon soydaşımızın təmsilçisi kimi baxırıq. Mitingimizə 10 milyon soydaşımızın mitingi dəyərini veririk. Mitingdə iştirak etməyən vətəndaşlarımızı elə burada sıralarımızda hesab edir, saygı ilə